Real La Liga'nın 7-ci turunda öz meydanında gözlənilmədən xal itirib. Santiago Bernabeu stadionunda Asasuna ilə üz-üzə gələn kral klubu fasiliyə yaxın Vinicius Junior'un qolu ilə hesabda irəli çıxıb. Lakin ikinci yarının əvvəlində tarazlıq bərpa olunub. Kike Garcia'nın dəyi zərbəsi həm də yekun hesabı müəyyənləşdirib. Real Asasuna 1-1. Çempionatda ardıcıl 6 qələbədən sonra xal itirən Madrid klubu ikinci pilləyə inib. Komanda Barcelona ilə birlikdə 19 xal toplasa da, əlavə göstəricilərə görə Blaugrana irəlidədir. Asasuna isə 13 xalla 6-cıdır. Juventus A seriyasının 8-ci turunda Bolonyanı qəbul edib. Turin təmsilçisinin üstünlüyü ilə keçən görüşdə 3 gol vurulub. Meydan sahiblərinin heyətində əvvəlcə Kostic rəqib qapıya yol tapıb. Daha sonra Vlahovic fərqi 2-yə yüksəldib. Oyunda son nöqtəni Milik qoyub. Juventus Bolonya 3-0. Bütün turnirlərdə 5 maçdan sonra qələbə qazanan və xal hesabını 13-ə yüksəldən qoca Signora 7-ci pillədə qərarlaşıb. 6 xalı olan Bolonya isə 17-cidir.